Elhamdülillah, nahmaduhu, nesta'inuhu, nestağfiruhu ve na'uzu billahi min şururi enfusina ve min seyyiati a'malina. Men yehdihillahu fela mudille lehu ve men yudlil fela hadiye leh. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluhu emma ba'd. Feya ibadallah, usikum bit takveti ve taati, innallaha me'al lezine takav ve lezinehum muhsinun. Değerli müminler, değerli kardeşler, bugünkü hutbemizin mevzusu, geçen hutbelerde size söz verdiğim kimi, tağutla ilgili olacaktır. Tağutun Arapça bir kelime olup, yani heddini aştı, kökünden türemiş ve heddini aşan mehluk demektir. Bu lügati mənasıdır. Şer'i mənası ise Allah'ın təyin ettiği ölçülerden kenara çıkan, insanı Allah'a ibadetten, bir daha tekrar edelim, insanı Allah'a ibadetten ayıran, Allah ve Resulüne tabe olmağı engelleyendir. Yani insanı Allah'a ibadetten ayıran, Allah ve Resulüne tabi olmağı engelleyendir. Bu ins ve cins, yani şeytan, nefis, heyvan, ağac, mülk, mezar olabildiği kimi, Allah'ın hükümleri haricinde hükümler koyan zalim bir diktator, bir grup ilim adamı, şeriatla kaynaklanmayan adet ve düşünceler de olabilir. Dikkat verin, yani şer'i mənasında. İkincisi nedir ki, ola bilər. Birincisinde ibadetler ise deyir ki, Allah ve Resulüne tabi olmağı engelleyendir. Qət hökmdədir. İkincisi deyir ki, ola bilər. Bu kimi şeyler de ola bilər. Sual. Bəzi müsəlman deyilən kəslər qeyd edilən mənalara, bu üstdəki qeyd etdiyim həm lügəti, həm də şer'i olan mənalara qeyd edərək, ona baxaraq, tağutun sadece Allah koyduğu hükümler haricinde hüküm veren kimseye tərif edirlər. Baxalım görək, İslam alimleri tağutu necə tərif edirlər? Yəni, bəzi adamlar üstdəki lügati mənasını, şəri mənasını özlərinə lazım olan hissədə götürərək, kim Allah'ın hükümünə hüküm vermişsə tağut mənasını deyirlər. Amma İslam alimleri görək nə deyirlər? İlk olarak Allah Teala'nın ayasına bakar. Bəqara suresinin 256. ayasında Allah Teala buyurur. Dində məcburiyyət yoxdur. Artıq doğru yol azgınlıqdan aydın fərqlənir. Hər kəs tağutu, yəni şeytanı və bütləri inkar edib Allaha iman gətirsə, heç vaxt qırılmayan ən möhkəm dəstəkdən yapışmış olar. Allah eşidəndir, biləndir. Eləcə də Nisa suresinin 51. ayasında. Bu vaxt ayələr çoxdur, sadece bir ikisini gətirdim. 51. ayda kitabdan pay verilmiş kəsləri görmədim mi? Özləri cibdə və tağuta inanmaqla yanaşı, hələ bir kafirlər üçün də bunlar möminlərdən daha doğru yoldadır deyirlər. Cibd, büt və kahin mənalarında Allah'ın haram etdiyi hər şey, tağut isə insanları azdıran hər şeydir. Səhabələrdən Hazreti Ömer radıyallahu anh, tağut şeytandır buyurmuştur. Enes bin Malik radıyallahu anh, tağut Allah'tan başka ibadet edilen her şeydir demiştir. Yani göründüğü kimi ayette de, hadiste de ibadet meselesinden gelir söhbət. Hökümden, idarəçilikten yok, ibadetten gelir söhbət. İslam alimlerin fikirlerine geldikdə isə, İbn Cərir Təbəri, Təfsir Təbəri de deyir, mənə görə tağuta veriləcək ən doğru məna Allaha qarşı həddini aşan və Allahdan başqa özünə məcburi və ya könüllü itayət edib bağlanılaraq ibadət ediləndir. Yəni Allaha ibadət etmir, ona ibadət edir. Şəxs də ola bilər, nə bilim, övliyalıq da ola bilər, məsələn belə də bir şey yaradırlar, yəni ibadət ona gedir. Məsələn, adam var ki, övliya olmasına yanaşı, cemaat onu övliyalıqdan çıxardıb ibarət kimi də baxanlar. Bu da tağut.
Allah dostlarından da, ama cemaat o kadar bağlanır ki. Veyahut da ki bizde mesela şu meşhur olan yerlerden deyelim, değil mi? Şeşber bu. Cemaat gidip oraya ibadetten bakırsa tağut. Burada da İbn Cerir böyle deyir. İmam Qurtubi deyir. Tağut, kahin, şeytan ve ahlaksızlıkta öncül olan kimselerdir. Tefsir Qurtubi 3. cilid sayfa 282. Başka bir yerde İmam Qurtubi deyir ki, tağutu reddedin demek, şeytan, kahin, büt ve bunlar kimi Allah'tan başka ibadet edilen ve ahlaksızlığa çağıran her şeyi terk edin demektir. Tefsir Qurtubi 9. cilid 10. sayfa. İbn Teymiyye rahimallah demiştir. Tağut tüğyandan törenmiştir. Tüğyan ise həddini aşmaqdır. Bu ise zulüm ve haksızlıktır. Allah'tan başka özüne ibadet edilen kəs eğer buna lazıdırsa tağut olmuştur. Allah'tan başka özüne ibadet edilen kəs eğer buna razıdırsa tağut olmuştur. Bu sebeple Resulullah bütleri tağut olarak adlandırmış. Sahih bir hadiste de Resulullah buyurmuştur ki, tağutlara ibadet edenler ahiret gününün tağutların arkasınca düşecekler. Allah'a üsyan mevzusunda hidayet ve hak dinin haricinde kitap ve sünneye muhalif olarak özne itaat edilip bağlanılan her yol tağuttur. Bu sebeple Allah'ın kitabı haricinde hüküm veren ve özne mühakime olman kimseye tağut ismi verilmiştir. Firavun da bu sebepten tağut olmuştu, tağut değilmiştir. Çünkü Firavun özünü Allah sayırdı, ona təzim ve teslim edilmesini istəyirdir. İbn Teymiyyə Fətvalar, sayfa 2, cilid 2, sayfa 200. Bu İslam alimlerinin rəyləridir. Tağut ölkəsində yaşamaq. Sual olarak yine bazı özlerini mümin, müsəlman adlarına deyirlər ki, bugün dünya tağutla idarə edilir. Tağutların qanunlarına uyanlar, məmurlar, Avropa, Amerika ve Asiyada işçi olarak çalışan müşrik olduğu kimi, her hansı bir iş için məhkəməyə müraciət edənler de müşriklerdir. Tağutun idarəsindən pasport alıp xaricə çıxanlar, hatta həcə gedənler müşrik olurlar. Tağutun adamlarıyla her hansı bir müqavilə bağlamaq da şirk olar. Çünkü belə etmək tağutu qanunləşdirməkdir. Onların qanunlarına uyğun gəlməyib onlara karşı getmək lazımdır. Bunu belə deyirlər. Yenə cavab olarak alimlerimiz nə deyirlər? Əvvəla alimler deyirlər ki, əvvəla bu cümləri deyənlər özləri o dövlətlərdə, saydıqları dövlətlərdə yaşayırlar və həmən saydıqları dövlətin pasportunu da alırlar. Müəyyən işlərini görürlər. Amma imanları, qiriyyətləri, vicdanları çatıb özlərinə müşrik demirlər. Özün ətrafındakiləri deyirlər. Özünə soruşsunlar, sən də həmən yerdə yaşayırsan da, hə yaşayırsan. Və nədir o, sən müşrik olmursan, qıraqdakilər müşrik olur. Və sən də həmən pasportu daşıyırsan da. Bu bir. Bunların imanları çatıb onu demirlər. Bu biri. İkincisi, alimler deyirlər ki, belə şeyler çok səhvdir. Yəni bu sözler. Bu görüşler daha çok xaricdən gəlir. Müslümanlar arasında ayrı seçkilik ederek fitne çıxarmağı hədəfləyirlər. Bu oyuna baş qoşmamalıyıq. Peygamber Efendimiz ve Əshab-ı Kiram onların tağut dedikleri bütçülərlə razılaşma ve alver etmedi mi? Birisi de İslam tarixine baksaq, Peygamber s.a.v. etrafı müşrik idi, kafir idi, hələ Mədinədə İslam dövləti, Mədinədə şəhər tipli İslam dövləti qurduqda da yenə ətrafında bunlar idi. Onlardan razılaşma da getdi, müqavilə də bağladı, alver elədi. Kafir ölkəsində çalışmaq və kafirə ödəniş qarşılığı xidmət etmək də günah deyildir. Müsəlman olmayan Avropada işləmək caizdir ki, Məkkə müsəlmanları Həbəşistana hicrət edib orada müsəlman olmayanların işlərində işləmişdilər. Yəni bir bunlar deyirlər ki, Avropa ora bura nəsib, amma müsəlmansının ilk dövrünə baxsaq, hicrət edənlər getmişlər orada heç bir tərəddüdsüz işlərini görmüşdülər, işləmişdilər, nəsə bir iş yapmışlar orada.
Yusuf Aleyhisselam kafir hükümetinden vazife istemiştir. Her hansı bir vazifeye bir zalimi kesmesinin karşısını almak ve Müslümana hizmet etmek için kafir olan vazifeliden belə vazife istemek olar. En azından bir yaşlılık edebilmese de Müslümanlara bir zarar gelmesinin karşısını alabilir. Yani bir kafir devletinde yaşıyorsan ondan vazife isteyebilirsin ve istemelisin de. Niye göre en azından? Çünkü orada bir vazifede oturup en son Müslüman kardeşlerine bir şerait yaradasan. Müslüman olsun, kafir olsun, adaletli olsun, zalim olsun, heç bir hükümete karşı üskan etmek, kanunlara karşı gelmek heç bir zaman caiz değildir. İmam Hanbel demiştir ki, bilsem ki bircə dənə duam kabul olmayacak. Bilsem ki bir dənə duam kabul olmayacak deyir. Onu da deyir, rəhbər edərdim deyir. Onu da rəhbər edərdim. Ama gelmez ki, rəhbərin ölümünün, nəbinin dağılmasına, istəməsinə. Bilsem ki bircə dənə duam kabul olmayacak, onu da deyir, rəhbər istəyərdim. Fitnə çıxarmamalı, fitnə çıxanların arasında da karışmamalıyıq. Kafir ölkələrində olan bir müsəlman İslamiyyətə uyğun yaşamaması, ibadətini edə bilməsi qeyri-mümkün olsa, zalimlara yenə qarşı gəlməməli, bir İslam ölkəsində hicrət etməlidir. İslam ölkəsində də hicrət imkanı yoxdursa, insan haqlarını, dinə, ibadətə hücum etməyən hər hansı bir ölkədə yaşaya bilər. Ya hicrət ilə, əgər. Hicret yoksa onda o yeri siz ki senin ibadet eləməyi ve oruç tutmağı var, namaz kılmağı var, zekat verməyi ve ne bileyim yaşadığın etrafında dəvət aparmağa manisli törətmirsən, o dövlətdə yaşayabilirsin ve yaşamalısın. Bu da alimlere deyilirdi. Niye? Çünkü deyil, İsa aleyhisselam kafir hökümdara da itaat etməyi əmr etmiştir. Ve etrafında olanlarla Roma devletine ve bütün Yahudilere karşı cihad etmek, onlara karşı gelmek mümkün değildi bugünkü gündeki. İslamiyet'te de hükümete, kanunlara karşı gelmek qadağan edilmiştir. Bir var kanunu yaşamamak, bir de var kanuna karşı gelmek. Bunlar ayrı ayrı şeylerdir. Bir kimse kanunu beğenmir ama karşı da gelmir. Bu başka şeydir. Ya kanunları beğenmirsen, kabul edemirsen bu başka şeydir. Yani fitne çıkmıyor ortada. Ama karşı gelirsin ise seninle beraber etrafında yaşayan Müslümanlara da fitne çıkır. Çünkü senin cahil ucbatından karşı gelmeyin. Senin seymanına bakıp dilerkenler bunlar hamısı belədir. Necə ki, mesela bu məsciddə buraya yığışanlar, her birimiz bu məsciddən sorumluyuq. Burada bizim birimizin her hansı bir işten məşğul olmamız bilin ki vallahi billahi hamımıza aittir. Mən başta olmaqdan bir əxlaqsızla məşğul olsam haşa estağfurullah. Mənlə beraber gələ bunun başında duran belədir, bunlar da belə olacaq. İçərimizdən birindən belə nəsə olsa belə cemaat tarafından bu mövzu gedir cemaat arasındadır. Görürsən ki məsələn adi bir misal gətirim. İki mollaların görürsən ki biraz biri söz səhv gələndə, nə məsə gələndə, filan şeyləsə gələndə, bunlar hamısı da məsələkilər belədirlər. Ümumimizə gedir ha. Nifrət, ki, küdurət, bütün təhqir ümumimizə gəlir, hamımıza gəlir. Və sonda alimlərin yekun olaraq rəyini oxuyuram. Yəni, əhl-i sünnə və cəmə alimlərinin yekun olaraq rəyini oxuyuram. Tağut ibadətlə əlaqəli, tağut ibadətlə əlaqəli ən bəsit məsələlərdə belə olsa, Allah Celle Celaluhu'nun haricinde rizası sebebiyle ona ibadet edilendir. Sevgi, dostluk, düşmənlik, itaat, bağlanma, mühakimə, dua, korku, nəzir, namaz ve uluhiyyatla alakalı her hansı bir meselede ona ibadet edilen, Allah'ın şeriatına müxalif olan bütün kanun ve şeriat ve şeriatların her biri tağutdur. Küfür, fesat ve sapkınlıkta bilinen herkes tağuttur. Yani Allah'tan gayrisine ibadet olmuşsa, edilirse, ona nazir verilirse, ona dua edilirse, ondan istenilirse, ondan korkulursa bu tağuttur. Dinimiz bizi kafire yalvarmağı ve ondan merhamet istemeyi de bize emretmiş. Bu usul bize fayda da vermez. O
odur ki, belə olan təqdirdə nə etməliyik? Şübhəsiz ki, ən düzgün yol Peyğəmbərimizin sallallahu əleyhi və səlləmin hər dəfə dediyi ən xeyirli yol Muhammedin yoludur cümləsini xatırlamalıyıq. Bütün müsəlmanlara, xüsusən də İslam hökmünü qaytarmağa daha çox diqqət yetirənlərə deyirik. Peyğəmbər sallallahu əleyhi və səlləm başladığı kimi başlamaq lazımdır. Bunu da qısa olaraq iki güngül kəlmə ilə qeyd edək. Saflaşdırmaq və tərbiyə etmək. Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətə haqqı qəbul etməyə hazır olduqlarını güman etdiyi fərdi şəxslərdən başlamışdır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm dəvətə haqqı qəbul edən görür ki, bu adamda iman var, yəni bir gəliş var, yaxınlaşma var. Bundan başlamışdır. Hələ harada gəldim, ağlına gələn, nə adına, burada gəlim, kimi gördüm, nə tər gördüm, nə yox. Peyğəmbər sallallahu əleyhi və səlləm ilk öncə insanlarda baxırdı, gördü ki, bunun bir mülayimliyi, bir səhhətliyi, bunlardan yavaş-yavaş, tədricən başlamışdır. Sonra isə Peyğəmbər sallallahu əleyhi və səlləm ətrafında olan insanların ona olan dəvətini qəbul etmişdi. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm özünü göstərdi, yaşamasından, halından, hərəkətindən, dilişindən, cümləsindən və bu davranışından qıraqdan baxanlarla deyirlər ki, mən də sən olduğun kimi olmaq istəyirəm, qəbul elə bizi. Yoxsa deyib yaxasını yapışmır ki, sən mən olan kimi olmalısın, gəl olmasın, sənim tərinləyəcəm belə. Yəni, bütün alimlər deyirlər ki, Peyğəmbər halından, hərəkətindən, davranışından, üslubundan yaşadı və ətrafındakilər ona baxdılar ki, yəni mən də sən olan kimi olmaq istəyirəm, qəbul edirsən mi? Ondan sonra yanındakilərin kimi qəbul etdi. Biz də insanları həqiqi İslamı öyrətməyə başlamalıyıq. Lakin biz sadəcə insanları öyrətməklə kifayətlənməməli, onu həm də yaşamalıyıq. Yəni üzərimizə düşən nədir, qardaşlar? Birinci yaşamalıyıq. Yaşayaq ki, mənim qardaşım mənə baxsın, qonşum mənə baxsın, desin ki, Allah, mən də belə olmaq istəyirəm. Mən də belə əxlaqda, tərbiyədə, gözəllikdə, yoxsa atasının üstünə şığıyır. Bu qonşu uşağına baxır, nə əməl götürəcək elə, mən də belə olmaq istəyirəm. Yəni, yaşamaq şərtdir birinci. Təbliğdən başqa yaşamaq şərtdir birinci. İslam hökuməti istəyirik deyib hayküs salıb qışqıranlara baxsaq, görərik ki, fəaliyyətləri dövründə nə bir fayda qazanıblar, nə də bir başqasına fayda veriblər ki, onu xatırlayaq. Yəni, bu Həzrət Əlin dövründən belə Həzrət Əli kimi bir adama, hansı ki Peyğəmbər sallallahu əleyhi və səlləm Həzrət Əlidən İbn Abbasa Qur'anı Qur'anla təfsir etmə icazəsini vermişdir öz dövründə. Baxmayaq ki, sahabələr Peyğəmbər sallallahu əleyhi və səlləm dövründə ağızlarını açıb hər hansı bir şey danışmırdılar. Peyğəmbər sallallahu əleyhi və səlləm ondan hökm gəlməyincə, icazə gəlməyincə. Amma Allahın Rəsulu öz dövründə Həzrət Əliyə və İbn Abbasa bu icazəni vermişdir. Ki, Qur'anı Qur'anla təfsir edənlər və bugünə kimi də bunlar belə tanınırlar. Peyğəmbərin bildiyi, tanıdığı, verdiyi ada qarşı çıxanlar, xəvaricilər ki, yəni Həzrət Əliyə qarşı çıxdılar, yox sən düzgünləmirsən, haşə, Həzrət Əliyə qarşı yox, Peyğəmbərə qarşı çıxırlar. Çünki Peyğəmbər onun adı vermişdir. Bilməsəydi, Peyğəmbər verərdim onun adı. Tanımasaydı, çünki Peyğəmbərin sallallahu əleyhi və səlləm danışdığı da Quran-ı Kərimdə ki, Əstəğfirullah, lə yəntiqül alil hava, bəl vəhyün yuhya. Yəni, ayədə deyir ki, onun danışdığı da boş bir hava deyil, onun danışdığı da vəhidir. Sadəcə olaraq, Həzrət Əliyə qarşı yox, dolayısıyla Peyğəmbərə və Allaha qarşı çıxanlardılar. Bugün də həmən dəyə var. O dövrdən bugünə kimi gələk. Yaşadığımız son bir 50-60 ili götürək. 65 illi Fələstin. İsrail qurulanda 84% torpaqlara sahib idilər. Bələsi sapıqların, cahillərin ucbatından cihad edək görə nə alır, cihad edək nə alır, belə bugünləri 14% torpağa sahibdilər. 65 ildir bu bələsilərin sahəsinə nəyə? Çünki xilafətdə, Raşidi xilafələrindən sonra bizim Abbasilərin, Əməvilərin dövrləri gəlir. Ərəb ən yaxşı, əfdən ümmətdir. Biz ən yaxşıyıq ki, bizə Quran nazil olmuşdur. Təkəbbürlük, bunları etiraf eləyin də. Bunlar səbəbindən Ərəbdən yaxşısı yoxdur. Və
Ne bileyim neler neler nelerlere ha zayıflaya zayıflaya, ha zayıflaya zayıflaya, ha zayıflaya zayıflaya geldi Osmanlı, Osmanlı içerisinde biraz kurdu, yarattı, saxlayabilse de böyle yine Yahudinin fitnesinden dağıldı gitti. Ve bugünlerim bakmayarak ki biz, Allah Teala bize deyir ki, biri-birinizden Allah'a ve Resuluna itaat edin, biri-birinizden mübahisə etməyin, zayıflayarsınız, ruhdan düşersiniz, məhv olarsınız bu ayasını deyir. Ve bunu təkrar oxumamıza bakmayarak işimiz, gücümüz biri-birimizden mübahisə eləməkdir, biri-birimizi təhqir eləməkdir, biri-birimizden zəiflətməkdir. Hansı ki 300 nəfərdən 3000 qoşuna qalib gəlmişdik. Hansı ki yerindən durub, Avropadan durub müsəlmanları yer üzərinə silmək qərarı vermişdir Roma papalarından biri. Ve səlib yürüşü adından, birinci ve ikinci səlib yürüşü adından müsəlmanları üzərinə şığıdılar ki, müsəlmanları qılıçdan yer üzərinə silə bilmədilər. Və ayıldılar ki, biz qılıçdan bunları öldürə bilmərik. Neyiniyək? Nədən iliyək? Fəsadlardan, fitnələrdən, içərisindən bölünməklə. Bu qədər bölünmək olar. Bu qədər yaxşı Allah'a gedən yollardı, yaxşı qarşıladıq bunlardı. Bunlar hamısı ama çox maraqlı bir üsullərlə rastlaşır belə. Hələ hamı cəmaat deyir ki, mənimki yaxşıdır. Mən elədim yaxşıdır. Bəs yaxşı Allah talanın ipindən yapışın, bəs hara getdi baya. Axı deyir, hamanızla, hamılıqla birlikdə ondan yapışın. Bəs niyə bir olmuruq? Niyə vəhdət olmuruq? Çünki içərimizdə ələ bölüklə, ələ parçalanmalar qoyublar ki, birləşsək, səlib yürüşün qarşılanan ki, bir doların qarşılanarıq. Baxaqda yaşadığımız dövrə götürək, bugünlərim. Afrikanın bir dövləti var, Nigeriyada, harada adını üzüm yadım, yəni mətbuatdan xəbəriniz ola belə. Bunlar çıxdılar ki, orada dövlət qururuq. Mali. Fransadan nələr nələr, bugünlərim yoxdur bizim o şeylərimiz, o silahla. Qırğına aparmayaq. Qırğına getmək lazım deyil. Ona görə dəvət, Peyğəmbər sallallahu əleyhi və səlləm də həmən dövründə müşriklər çox idilər. Mədinədən Məkkəyə gəlir. Məkkəyə gəlir müşriklərdən müqavilə bağlı ki, bu illərin Kəbəyə girmirik, girməyəcəyik. Həzrət Ömər qılıncını çıxardı, deyir ki, ya Allah Rəsulü, sən demirdin Allah bizimlədir. Axı sən Allah Rəsulusan, sən demirdin ki, Allah bizimlədir, Allah bizim yardımcımızdır. Gedək də bir almalıyıq buranı. Peyğəmbər sallallahu əleyhi və səlləm bir yox, səbir edə. Axı Ömər Peyğəmbərə qarşı gəlir, qılıncı çıxardır. Sən dedin mi, axı Allah Taala bizimlədir, sən Allahın Rəsulusan, niyə getmirik? Üstündən bir il keçir, Peyğəmbər sallallahu əleyhi və səlləm 10 min nəfərdən gəlir. 10 min nəfərdən Məkkəni fəth edir. Biz bu üslubu tutmalıq günləri. Bugünlə Taliban Əfqanistanda, Pakistanda nə törədir? Siz görməmişsiniz. Mən Əfqanla bir yerdə oxumuşam, Talibanla bir yerdə oxumuşam, Liviyada oxuyarkən belə. Bunlar üçün adam öldürmək adi bir hal alıblar. Bunlarda mədəniyyət, İslam mədəniyyəti, İslam əxlaqı deyilən bir şey yox. Hələ gəl namaz qılın, ibadət deyə çıxı gedir. Adam axtarır ki, kimsə öldürsün. 80-ci illərində, 79-cu illərində burada müharibə gedir. 30 ildən çoxdur burada müharibə gedir. Bu adamlar bir mədəniyyət, bu adam... Misal gətirin, bunlar o qədər dağa dəriyə verib çorba ki, həcdə stol qaldı qıraqda yerdə oturub yemək yedilər, torpağın üstündə oturub yemək yedilər. Axı İslam bizə mədəniyyəti, elmi, sivilizasiyanı, axı İslam bizə bunu deyir, buna qarşı getməliyik. Bugünləyim, hər hansı bir şeyə düşmüşsünüz də yenə birlikdə, yenə deyirəm, burada alimlər qeyd edirlər, biz toplumda olub kafirə nə yalvarmalıyıq, nə onunla da mərhəmət istəməliyik, yox, bunu əmr etmir bizə dinimiz. Dinimiz bizə əmr edir ki, və əhtəsimu həblillahi cəmiyən, Allahın ipindən bər yapışın. Ümmət olun, vəhdət olun, bir olun və səbirli olun, təmkinli olun, Peyğəmbər s.ə.v-in yolunu tutaq. Hansı bir yerində Peyğəmbər s.ə.v deyib ki, qılıçdanın, alın, getdik, bunları vuraq, dağda tökək, öldürək. İslam tarixində belə bir şey yoxdur. Ta o vaxta qədər ki, kafirlər və müşriklər hücum ediblər. Və yaxud da müqaviləni bozublar, əqdi pozublar. Bugün də biz bu yolu tutmalıq, dəyərli qardaş. Ona görə Şeyx Albaninin kitabında
Bedatçılardan böyle birinin bir cümlesi var, onu hatırladım. Deyir, öz kalbinizde İslam devleti kurunuz ki, devletinizde de İslam devleti kurulsun. Birinci özümüzde kurmalıyız ki, kalbimizde kurmalıyız ki, sen oğurluğuyla elini kesirmeye hazırsan mı, eli oraya verebilirsen mi ki, kes. Ve Peygamber sallallahu aleyhi ve sellem dedi, kızın Fatime de olsun böyle, sen bağışlanmayacaksan. Sen görüm evladını demeye onu hazırsan mı? Onu edebilirsen mi? Bunu bir kurak. Ondan sonra Allah Teala bizimize getirecek inşallah. Estağfirullah ve kul haza ve estağfiruhu innehu ve tevvabur rahim. Estağfirullah inna dina indallahi'l-islam.